Bir polis vardı. Adi polis nəfərindən Yasamal polis idarəsinin rəis müavini vəzifəsinə qədər dubinka saldı. Yəni onun polis xaralarında böyüməsi, dinc vətəndaşlara qarşı dəyənək işlətməklə mütənasib getdi. Deməli, o qədər mərdumazarlıq etdi, o qədər adamın fəryadını doğurub qarğışlarını qazandı ki, nəsibindən qaça bilmədi. Meeting Çingiz ləqəbi ilə dinc aksiyacılara qan uduran sabiq polis Ya Samalda polis rəisinin müavini olan Şingiz Məmmədov 2019-cu ildə Daxili İşlər Nazirliyinin hospitalına atıldı. Uzun müddət orada çox ağır vəziyyətdə saxlanıldı. Mənə it damı tikin, orada yaşayım deyə fəryad edirdi. Uladığı it səsi çıxarırdı, yəni it kimi hürürdü. Psixiki pozuntulu deyil, əqli şişəsi olmuşdu. Allah rəhmet etsin mi bilmirəm, amma çox yaramaz idi. Gələk başqalarına göz olsun. Ey tərəfdə edim, mən belə olaylara xurafat prizmasından yanaşmıram. Yəni pis adam idi və Allah onu bu dünyada belə cəzalandırdı kimi mövhumasi fikirlərdən uzaqam. İnsan özü pisliyin əsəlinə çevriləndə psixoloji gərginlik, şəxsiyyət çaşalaşması səbəbindən də dəli ola bilər. Çingiz Məmmədov kimi.